Salam əziz uşaqlar, mən düşünürəm ki, siz izahları səbirsizliklə gözləyirsiniz. Bugün səhifə 46-da və 47-də olan tapşırıqları izah edəcəm. Açar sözlərimiz vurma, dəfə, vuruq, hasil. Biz artıq toplamanın və çıxmanın komponentlərini bilirik. Toplamanın komponenti toplanan, toplanan cəm. Çıxmanın komponenti azalan, çıxılan fərq. Və vurmanın komponentləri vuruq, vuruq, hasil. Vuruq, vuruq, hasil. Burada görürsünüz toplanana oxşuyur. Toplanan, toplanan cəm. Burada da vuruq, vuruq, hasil. Uşaqlar, vurma anlayışında dəfə sözündən istifadə edirik. Onu da qeyd edelim ki, biz artıq toplamada müəyyən qədər vurma haqqında məlumat aldıq. Nə mənada aldıq? Yəni, biz artıq əşya qrupu, qrupdakı əşyaların sayı, onların neçə dəfə toplanması anlayışlarını bildik. İndi biz bunu vurma işarəsi ilə, vuruq işarəsi ilə yazacaq. Gəlin, bax, məktəbin yeməkxanasıdır və yeməkxanada neçə masa var? 1, 2, 3, 4, 5, 6 masa var. 6 masa var. Hər masa arxasında ancaq 4 şagird otura bilər. 4, 4, 4, 4, 4, 4, 4 və bu şəkildə. Yeməkxanada eyni vaxtda cəmi neçə şagird otura bilər? Mən oturacaqları saysam 4, 8, 12, 16, 20, 24. Uşaqlar baxın, 4-4 otursalar, 6 dənə 4-ümüz neçə eləyəcək? 24 eləyəcək. Biz artıq ritmik sayma ilə bunu tapdıq. Və biz bunu ritmik sayma ilə, baxın, onu da yazım istəyirsinizsə. Baxın, 4, üstə 4, 12, üstə 4. Ay, üzr istəyir, mən nəsə bu 12-dən yaman yapışmışam 4-dən sonra. 4, 8, 12, 16, 20, 24. Ritmik sayma ilə yazdım, təkər toplama ilə yazdım. Mənim 6 masam var, hər masada 4 dənə stul var. 6 dənə 4. Bu o deməkdir ki, 6 vur 4. Bu 6 masaların sayıdır. 4 isə masanın ətrafında olan stulların sayıdır. 6 dənə 4. Yəni 6 dənə masanın ətrafında olan 4 stul. 6 dənə 4 neçə elədi? 24. Aha. Mən təkər toplamadan istifadə elədim, ritmik saymadan istifadə elədim və vurma şəklində göstərdim. Alt dəfə 4. Görürsün, mən dəfə sözündən istifadə elədim. Alt dəfə 4-ün 24. Biz kitabda bunu x şəklində görəcəyik vurmanı. Lakin dəftərimizdə isə 6 vur 4. Bərabərdir 24. Şəklində yazacaq. Bir daha göstərirəm, aydın bir yerdə, kitabda vurmanı, baxın, balaca x şəklində görəcəyik. Alt dəfə 4-ün 24. Təkər toplamanı vurma əməli ilə təsvir etmək olar. Artıq biz təsvir edirik. Neçə qrup var? Biz 4 qrup görürük, hər qrupda 3 top görürük. Biz qrupdakı əşyaların sayını təkər toplama ilə tapdıq. 3 üstə gəl, 3 üstə gəl, 3 üstə gəl, 4 dənə 3 topladıq, elə də 12. Və biz bunu vurma ilə yazsaq, qrupun sayını, qrupdakı əşyaların sayını vuracaq. Yəni, 4 dəfə 3-üm var, 4 dənə 3-üm var. Vuruq, vuruq, hasil. Hasil mənim vurmada cavabımdır. Bu isə vurma işarəsidir. Belə deyirik uşaqlar, 4 vur 3 bərabərdir 12. 4 dəfə 3 bərabərdir 12-yə və ya da ki, 4 dəfə 3 12-yə bərabərdir. 4 ilə 3-ün hasili 12-yə bərabərdir. 4-ün
3 misli 12-yə bərabərdir. Baxın, 4-ün 3 misli. Komponentləri uşaqlar mütləq yadda saxlayın. Burada, yəni burada 4 qrupların 3 hər qrupda olan topların, yəni əşyaların sayıdır. 12 isə əşyaların ümumi sayıdır. Yenə də ritmik sayma ilə deyir, birinci tapma olur. 4 dəfə 3 deyiriksə, 3, 6, 9, 12. 4 dəfə ritmik şəkildə 3-ü sayırıq, yəni 3-3 irəliyə gedirik. Burada bələdçiyə baxaq. Təkrar toplama ilə hasili tapın. Nümunə veriblər. 3 yuva var, hər yuvada 4 yumurta var. Təkrar toplama ilə tapsaq, 4 üstə gəl, 4 üstə gəl, 4. 3 dəfə 4-ü toplayacaq. Yəni, 3 dənə 4-ü toplayacaq. 4 üstə gəl, 4, 8, 8-in də üstünə 4, 12. Deməli, 3 dənə 4-üm neçə eləyir? 12. Mən bunu vurma ilə yazsam, necə yazacağım? Yuvanın sayını, yəni 3-ü neçəyə vuracağım? 4-ə, yumurtaların sayını. 3 dəfə 4 bərabərdir 12. Burada səbətlər görürük, zəmbillər, yəni loru deyə torba istifadə edir. Torba görürük, bazar zəmbili görürük və zəmbilin içində 5 dənə portağal görünür. Portağal var deyəsən. Əvvəldə nəyə tapmalıyıq? Zəmbillərin sayını 1, 2, 3, 4, 5, 6. 6 dənə zəmbilim var. Hər zəmbildə 5 portağalım var. Deməli, 6 dənə nəyim var? 5-im var. 6 dənə 5-i, daha doğrusu 5-i 6 dəfə nə edəcəm? Toplayacaq. Başqa cür deyək, 6 dəfə 5-i toplayacaq. 6 dənə 5-i toplayacaq. Toplayıram, neçə eləyəcək? 6 dənə 5-in, yəni 6 dənə 5-i toplayana cavab eləyir 30. Bunu vurma şəklində 6 vur 5, bərabərdir 30. Ritmik sayma ilə 5, 10, 15, 20. 25, 30. 6 dəfə 5-in 30 eləyib. B-nizə uşağı özünüz yazın. Cəmi və hasili tapın. Mən düşünürəm ki, bu asandır. Burada daşların üzərində, yəni kvadratların içində olan nöqtələri əvvəlcə təkər toplama ilə veriblər. Görürsünüz, 4 qrupdur. Hər qrupda 4 nöqtə var. 1, 2, 3, 4. 4 qrupun sayıdır. 4 nöqtələrin sayıdır. Hər qrupda olan nöqtələrin 4 dənə 4-ü toplayırıq. Vurma kimi isə 4 vur 4. Qrupun sayını, qrupda olan nöqtələrin sayını vururuq. Tapşırıq 2. Neçə qrup var? Hər qrupda neçə cücü var? Cücülərin ümumi sayını tapın və uyğun vurma əməlinə dair misal yazın. Mən görürəm ki, A-da 1, 2, 3, 4 qrup var. Və hər qrupda neçə arı var? 1, 2, 3, 4, 5. Hər qrupda da 5 arı var. Mən bunu vurma ilə necə yazacağım? 4 qrupun sayını nəyə vuracağım? 5-ə vuracağım. Yəni, mənim 4 dənə 5-im var. Bərabərdir. 4-ü 4 dəfə 5-i neçə eləyir? 5-i 4 dəfə toplasam neçə eləyəcək? Onu özünüz tapırsınız. Bu bilirsiniz deməkdir uşaqlar. 4 dənə 5. 1 2 3 4, bax, bu deməkdir. Mən burada üstə gəlməyim, biraz pis yazdım. Aha. 4 dənə 5-i toplayırıq. Vurma şəklində 4 vur 5. B-də qrupları tapırsınız, qrupların sayını və hər qrupda olan kəpənəklərin sayını. Qrupun sayını kəpənəyin sayına vurursunuz. Yəni, qrupun sayını bir qrupda olan kəpənəyə vuranda, onsa siz ümumi qrupu, ümumi kəpənəyin sayını tapmış olursunuz. Məsələ həlli. Elxan atası bayramda hər birində 5
gül olan 3 buket aldı. Bu buketlerde cəmi neçə gül var? Neçə buket alıb? 3 buket alıb. Buketlerinin sayı. Hər buketdə neçə gül var? 5 gül var. 5 bundadır. 5 5 3 buket və hər buketdə 5 gül. 3 və 5-i neçə edir? 15. Uşaqlar, burada şərt necə, yəni verilənləri necə yazacaq? Aldı 3 buket, hər buketdə 5 gül, cəmi, sual, gül. Tapırsınız 3 buketdir, hər buketdə 5 dənəsə, 3 dəfə 5-in 15. Məsələ 4-də baxaq. Masada hər birində 6 peçeniyə olan 2 qutu var. 2 dənə qutum var və hər qutunda da 6 peçeniyəm var. Qutlarda cəmi neçə ədəd peçeniyə var? Bunun da uşaqlar vurmasını düşünürəm ki, özünüz yaza bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.